Salam. Bugünkü mövzumuz pap test barəsindədir. Pap test nədir? Pap test uşaqlıq boynu xərçənginin skrinik müayinə metodudur və bu metod vasitəsilə biz xərçəng önü prosesləri erkən etaplarda aşkar edə bilirik. Müayinə əlbəttə ki, pap test ginekoloq tərəfindən aparılır. Çox rahat bir prosedurdur, bir neçə saniyə davam edir, tam ağrısız bir prosedurdur. Uşaqlıq boynundan bir yaxma götürülür və bu yaxma histoloq tərəfindən dəyərləndirilir və histologiyanın nəticəsindən asılı olaraq növbəti müayinə, müalicə və yaxud da izləmə taktikası seçilir. Bu test artıq dünyada istifadə olunandan uşaqlıq boynu xərçəngi sayı xeyli azalmışdır və hətta tanınmış bir Amerikan onkoloqu Cameron deyir ki, əgər bir qadın müasir, yəni 21-ci əsrdə həyatını uşaqlıq boynu xərçənginə görə itirirsə, xərçəngdən başqa da günahkar var deyir. Burada günahkar kimdir? Bəlkə də vaxtında müayinəyə gəlməyən pasientlər və bəlkə də burada biz həkimlərin də günahı var ki, yetərincə pasientlər arasında təbliğat aparmırıq. Müayinə tezliyi necə olmalıdır? Bu haqda müxtəlif fikirlər var, amma məsləhət görülür ki, qadınlar ildə bir dəfə bu testdən keçsinlər və bu test vasitəsilə siz özünüzü uşaqlıq boynu xərçəngindən sığortalamış olursunuz. Sağlam olun, sağlamlığınıza bir gənə qalmayın.